Mən deməli, sevdiyimiz adamı hər zaman sevməliyik, eləmi? Onun bir yanlış olanda dinlənməməliyik, eləmi? Ya bir şüpheli məqam olanda onu dilə gətirməməliyik, eləmi? Və onun nəyi demokratiya oldu? Nəyi demokratiya oldu bunun? Değerli vətənlərim, değerli soydaşlarım. Bəli, lazım olan dəli kərimli də qınıyıram. Sevirəm də. Her zaman 10 dəfə tərifləyəndə bir dəfə, 2 dəfə də deyirəm, bu niyə belə oldu, o niyə belə oldu. Yaxşı eləyirəm. Qaldı Bəxtiyar Hacıyev barədə deyim mən sizə, Bəxtiyar Hacıyev barədə. Bəxtiyar Hacıyev barədə deyim. Onlar bu, yəni belə deyən adamlar dünən sırağa gün məni tanıyanlardır. Yəni mənim izləyicilərim deyil ki, bilsinlər ki, Qabil Qabil deyək. Qabilin çəkisi demək, Tofiqli Əli Kərimli Milli Şuranın çəkisindən ağırdır. Burada ən güclü çəki nədir? Xalqın inamını, etimadını qazanmaq. Sonra güclü və riskli proqnozlar verərək, güclü və riskli proqnozlar verərək, yəni çəkdiyi zəhmət, içi dışı hamısının bir olması əsas önəmli məsələlərdən biridir. Xalq məni tanıyır, mən xalqı tanıyıram. Birinci dönəm prezident ya Əli Kərimli olmalıdır, ya Qabil, ya Qabil xasiyyətdə olan Qabil kimi sərt adam olmalıdır. Atatürk kimi adam olmalıdır. Yəni birinci dönəm prezident. Məmməd Əmin kimi adam olmamalıdır. Məmməd Əmin Rəsulzadə görürsün necə sevirəm. Məmməd Əmin Rəsulzadə kimi belə adam olmamalıdır. Sərt adam olmalıdır. Sərt üzünü hər yerdə göstərməlidir. Ona öyle deyirəm. Değerli vətənlərim, değerli soydaşlarım, əziz həmvətən, Məmməd Əmin deyirik ya, Məmməd Əmin Rəsulzadədən də güclü bir vətən evlatları var. Pusat, mən şəxsən özümü Məmməd Əmin Rəsulzadədən güclü hesab edirəm. Əli Kərimini də güclü hesab edirəm. Tofiq Yaqubunu da güclü hesab edirəm. Bəli. Deyəcəksiniz, niyə? Qardaş, Məmməd Əmin Rəsulzadənin vaxtında Məmməd Əmin Rəsulzadəyə verən imkanların mənə 10-ca faizi, %10-ca faizi verilsəydi mənə davamlı bunlar da rədd edib bir gözəl bir dövlət qurardım. 10-ca faiz. Neftin pulundan kimlərsə çıxardırdı, güclü dəstək gəlirdi. 12-11 dənə qəzet var idi, hamısı təbliğata qoşulmuşdu. Əməlli başdı. Məmməd Əmin Rəsulzadəyə xaricdə dövlət yaratmaq imkanı verdilər. Xaricdə. İndi elə imkanlar yoxdur. İç işlərinə qarışmaq gedir. Belə maddə əlavə eləyiblər. Pox əlavə eləyiblər. Deməli, Məmməd Əmin Rəsulzadəyə xaricdə dövlət qurmaq imkanı verdilər. İngilisin, türkün də dəstəyi necə lazımdı oldu? Mənə İngilisin, türkün dəstəyi yox ki. Mənə bicirlə, o Məmməd Əminə verilən şansın 10-ca faizi mənə verilsə, bir ay yox, uzağı 3 aya. Baxarsınız ki, İlham Əliyevin sortunu donbaldıram, soyunu sortunu. Hani verilir mi? Danışmaq azad deyək ki. Hani yaxşı Məmməd Əmin Rəsulzadə getdi Rusiyaya, Türkiyəyə. Azadlıq eşqindən alovlanan yana. Hani azadlıq eşqindən orada Qabilin onda biri qədər danışardılar. Deyərdilər. Ən azından silahdaşlarının orada burada KGP tərəfindən öldürülməsini dilə gətirərdilər. Ümitsizliyə qapandılar. SSR dönəmi gəldi, getdi, aləm dəydi bir-birinə. Yəni, əziz vətənlərim, dəyərli soydaşlarım, hələ ki bu gün duruma düşmüşəm, Məmməd Əmin Rəsulzadədən güclü oğullar var Azərbaycanda. Bu bir. Polat Həşimovu tanıyırıq, güclü generalımızdır. Mübariz İbrahimovumuzu tanıyırıq, milli qəhrəman. Onlardan da güclü evlatlarımız var. Amma deyirəm, Qarabağda savaşmaq hər kişinin işidir. Əliyevlərə qarşı savaşmaq nər kişinin işidir, yəni hər kişinin işi deyil. Zaten mən Xalq Cəbhəsinin yaxşı tərəflərini çox görsəm də, Xalq Cəbhəsi 88-ci ildə yaradıb, ancaq Trampilin rolunu oynayır. Ancaq hakimiyyəti dəyişməyə dəstək verməyi çox yaxşı bacarır, amma hakimiyyəti əldə saxlamağı bacarmırlar. İndən sonra bacararlar gəlsələr. Ona görə deyirəm ki, əziz vətənlərim, dəyərli soydaşlarım,
Aya mənə deməyin ey Tofiq Qabulu Allahdır, nə bilim peyğəmbərdir. Ondan başqa lider yoxdur. Mənə deməyin Qabildən başqa lider yoxdur. Amma deməyin Kəli Kərimdən başqa lider yoxdur. Aya o zorlanan qızlar hamısı bacılarımız, qızlarımız da. Ay bizim başımıza papaq qoymağa haqqımız yoxdur. Biz bir-birimizə bəy, kişi deməyə haqqımız yoxdur. Bizim alnımızda babaya peysər yazılıbdır. Ne danışırsa, bak o kişiymiş, bu kişiymiş, ne mo kişiymiş, ya ben inekleri kim sağaymış? O ağa, bu ağa, inekleri kim sağa? Bu zorlanan kız da, narkotika bulaşan körpeler, bunlar kimindi? Hele neyinemiş? O gün İsa Gəmbərin portretini paylaşırlar. Çurbanlar özünü tanımayan oğlanlar. Özünü tanımayan oğlanlar, qeyrətinizə tüpürüm sizin. Ay şərəfinizə tüpürüm sizin. Ay namusunuza tüpürüm sizi. Ay İsa Gəmbər kimdir? Nə qayırdı İsa Gəmbər? İsa Gəmbər bu saat da Əliyevlərin beyin mərkəzidir. İsa Gəmbər seçilsə də xalqı meydanda qoyub qaçandır. İsa Gəmbər kimlərə görə bu ölkə bugünə düşmədi mi? Ay göttər. Ay göttər. İsa Gəmbərə görə, İsa Gəmbər kimilərinə görə biz bu günə düşmədik. 30 ildir İsa Gəmbər var. İsa Gəmbərin qardaşı odur. Bax, Heydər Əliyev şəhəri salmaq istəyir. Heydərabad şəhəri. İsa Gəmbərin müsavatda necə alver olduğunu, necə mühacir Avropaya yerləşdirdiyini gördük. Əli Öysəd Əliyevlərdən belə gördük. Arif Hacılıdan belə gördük. Öz qohumlarından, öz kəndindən 5 adam meydana çıxardamayan adam nə lider olub, tökülüb ortaya. İsa Gəmbər müxalifətdirsə, bax deyirəm ha buradan. İlham Əliyevə, Heydər Əliyevə həqiqi müxalifətdirsə, həqiqi inqilab eləyib onları devirəcək bir adamdırsa, dünyada məndən namussuz adam yoxdur. Amma bunun əksini deyənlər, dünyada sizdən baş tutan namussuz adam yoxdur. Ola bilər, inqilab oldu, Əli Kərimli qaldırdı xalqı, nə bilir, hay, hoy, İsa Gəmbər də gəldi, böyründə durdu. Bunlar həmişə bunlar həmişə gürüdən yanadılar. O şirin böyründə çaqqallar hərlənən kimi həmişə elə hərlənir. Bu dəfə Əli Kərimlini heç kimə yem eləmərəm. Ancaq yesəm özüm yiyərəm Əli Kərimlini. Heç kimə yem eləmərəm. O mənim müəllimimdir. Müxalifəti bu günə saxlayan odur bu günə. Əli Kərimli yesə xalq yeməlidir da. Bu İsa Gəmbər imiş, gəl 30 stolun başında. O, hamısı sidirə bilər, hamısı. Bir dənə Əli Kərim. Tacib qaldı. Əzəmətələrim, bax, hakimiyyətə gəlsin. Demirəm, az savad. Savad o qədər. Tofiq Yarğulun savadı, bizdə savad lazım deyil. Deyəcək savadı, belə savad. Savad lazım. Qoy Tofiq Yarğulu gəlsin. Əli Kərimli gəlsin. Ədə Rıza Səfərsoy gəlsin. O əcdaha kimi adamlar var, əcdahalar, əcdahalar. Əcdahalar ha, vətən üçün hər an canını qurban verməyə hazır olanlar, millət üçün. Onlar gəlsin, hakimiyyət. Qaldı, hazır olun sensasiyaya. Əzəmədələrim, dəyərli soydaşlarım, Bakıda bütün otellərə, baba, bunu ayrıca kəsin, paylaşın, belə-belə xəbər deyil. Çox ciddi xəbərdir bu xəbər. Hamı xayiş edirəm, hamıdan bəyənin. Bəyənin hamıdan. Çox dəhşətli və ciddi xəbərdir bu xəbər. Bakıda bütün otellərə kamera qoyulduğunu siz bilirdiniz. Siz hamınız otellərə kamera qoyulduğunu bilirdiniz. Amma hər otelə də qoyulmadığını bilirdiniz o zamanlar. 5 il, 10 il, 15 il bundan qalıb. Daha da geniş müsət aldı. Və hamı bilirdi ki, dilibaş adamlar bilirdi ki, hətta bu sənədin sənədkarları belə bilirdi ki, kameralar televizorun ekranına içəri tərəfdən qoyulur, çəkir. Bundan əlavə, listur ya plafona qoyulur. Əzəm vətənlərim, listur ya plafona. Bir də hansısa əşyaz da qoyula bilər. Hamı gəlir otelə girirsən, elə bir artıq əşya olmuraq. Artıq əşya olmuraq oteldə. Girdin televizordur. Televizor. Televizor da ola bilər. Ədiyalı salırdın televizorun üstünə. Kurtka, köynəyi salırdın televizorun ekranı bəri göstərməsin. Hamı bunu bilirdi deyə tədbir görürdü. Plafondur. Plafon təhlükəli ola bilər içindən. Ya ora nəsə skoçdan asırdı mı? Olub da o yollar hamı keçir. Ya skoçdan nəsə asırdı mı? Ya o işığı keçirirdi. İşıq lazım olsa telefon işığı qoyurdu.
Ya bunu düşünen oğlan özünden bir şam getirirdi, biraz da romantik olurdu. Düzdüm. Yani çekir de perdeni. Birisi de her türlü variant var. Yani otele gelen adam esasen ezen vatanlarım iki şeye dikkat ediyor. Evveler olurdu mesela plafonda olurdu, listurda olurdu ve televizyonda olurdu. Hamımız bunu bilirdik, dikkat ediyorduk. Ama indi elin ağrıyıp gelenden sonra ne de oldu bilirsiniz mi? Bilmişsin ne de oldu. Elin ağrıyıp geldi bir başa Elzem vatanların kameranı razetkalara perivod elədi. Yani kameralar, ham bütün otel rehberler de bunu bilir ha. Değil mi otel? Yoksa otel işte denmez o adam. Bakın razetkalar. Hamısı kameradı bakın. Razetkaların içindeki kameralara bakın. Bak o deşiklerin yerine kameradı ha bakın. Kamerada kişiler. Bakın. Bak bak kameradı bakın. Razetka da öyle onun tokudanıza da alakası yoktu. Bak dalda kameranın aparatı. Bunda yok. Baba adı var aparat. Gördünüz mü? Yani aziz vatanların değerli soru. Bu tezden göstereyim size. Bu kamera sistemini Elin Ağıyev getirdi, çıkarttı. Promoy İsrail'den mütefessislerinden o cihazlarından. Bütün devlet təhlükəsizlik xidməti Elin Ağıyev gələn kimi bütün razetkalara bab elə kamera quraşdırdı. Quraşdırdı. İndi bakın hamısı kameradır. Bak arkası kamera. Yani adam otele gelirdi. Uzanır ha. Dikkat et burada menneter çekebilirler. Plafonda problem yoktu. Ha. Hiç plafon lap lambışkadı. Lap içine baktı. Lap hiç bakmadı. Orada öyle bir tehlikeli bir şey görmedi. Gördüse de kabağını kesti. Televizyon paltarını, edyalı neyse attı üstüne. Ha, ne olabilir? Başka hiç ne? Çok yerde de otellerde fikir vermiş anda. Elə lambışkanı koyurlar ki adam şüphelenmesin. Artık adam şüphelenmesin. Çünkü bilirler ki bir adam ehtiyat edir. Demeli ama bakırlar ki o kondisyonerin yanında yukarıda bir rozetka var. Kondisyonerin yanında yukarıda bir rozetka var. Hamı düşünür ki kondisyoneri işe salmak için de o rozetka. Düzdür mü? Hamı düşünür bu rozetka kondisyoneri işe salmak için. Yani esasen bu Elin Ağayım'ın koyduğu razetkalar yukarıdan olubdu. Ve ağzı aşağıya meyilli şekilde o razetkalar quraşdırılıb. Bütün otellerde var. Kasıb otellerde var. Varlı otelde var. Bütün otellerde olmayan otel yok. Son zamanlar bazlıq eləmişsinizsə seksiniz var. Otelde bazlıq eləmişsinizsə seksiniz var. Ellerdədir. Danılarında zaten üz kimlik sırası açıqlandı da üzü aparatı göstərən kimi. Bundan əlavə Əzəmətənlərin kasıb otelindən varlı gecəsi neçə min dollar olan otele qədər kasıb adamdan nazire qədər kim otele gedibsə hamısının seksi var. Ve indi danla qulaq as. Danla qulaq as. Deməli 300 minə qədər sadə vətəndaşdan tutmuş məmurlara qədər. Təkcə bir neçə ildə Əlin Ağıyev gəlib də. Bir neçənci ildə gəldi Əlin Ağıyev nazir oldu burada. Neçənci ildə nazir oldu Əlin Ağıyev yazın. Mən heç yadımdan çıxıb bilmirəm. Əlin Ağıyev gələndən 300 mindən artıq adamın sadə vətəndaşından məmuruna qədər seks videosu çəkilib. 15-ci ildən bəri, indi daha ki bir ildə bir nəfəs almaq olubdu, yəni 16-cı ildən bəri, 17-ci ildən bəri. 4-5 il ərzində 300 mindən çox adamın seksi çəkilib. Hani deməli bizə pul göndər deyəndə, blogerlərə pul göndər deyəndə ağlaşma olur. Fikir verin ha. Kariyerdə daş atandan, kariyerdə daş yükləyəndən Kamaza, ondan tutmuş nazirə nazir mavinə qədər 300 mindən artıq adamın seksi çəkilib. Seksi təkcə Əlin Ağıyev dönəmində. Deməli, dəyərli əməkdaşlarım, cəmaat bunu bilirdi, həmin yerlərə diqqət edirdi, o hansı ki dedi, amma əzizim vətənlərim, artıq Əlin Ağıyev gələndə bu yeni sistemlə kamera qoydu, heç kim diqqət eləmədi, hamının da seksi çəkildi. Çəkildi, oteldə deyib, bazılıq eləyibsəsə seksin var, pornon var. Deməli, rozetka heç kimin diqqətini çəkmirdi, şübhəsini çəkmirdi, etdilər bunu. Bunu şəxsən burada yazır ki, bizim işçilər quraşdırdı, şəxsən. Hətta o quraşdıran, nəsə burada o məxfi şeylər deməyim. Nəsə, kameranların qoyulması birinci məqsəd.
imkanlı adamları yolmaq, əlin ağayıb, qazansın, qazandığını faizini versin Mehribana. Ne bileyim, 80'e işleyi, 80 faizini verecek, 70 ya 50-50 orasını deyemeler. Yani birinci pul məqsədi, imkanı olanları yolmaq məqsədi. Bu bir. İkinci, müxalifət meyilli adamlar, o düşovka otellere zaten kasıb adamlar da, səviyyəsi prestiji olmayan, reyting olmayan o sadə otellere gedən müxalifləri belə o porno görüntülərlə neynəmək, porno görüntülərlə ram eləmək, özünə tərəf çəkmək, istədiyi tərəfə çəkmək.